2014-cü ildən bugünə kimi mən alimentimi ala bilmirəm. Himayəmdə 14 yaşında qızım. Bura indiyənə kimi də uşağın 12 min Azərbaycan milli manatına yaxın pulu yığılıb. İcra məmurlarının sayfı, savadsızlığı ucbatında mənim pulum, alimentim bugünə qədər qalıb. Kanalımıza müraciət edən Yasamal rayon sakini Fəridə Daşdəmirova deyir ki, o 2014-cü ildən alimentini ala bilmir. O əlavə edir ki, onun 14 yaşlı qızının bugünə kimi ödənilməyən 12 min manata yaxın pulu yığılıb. Pulun yığılıb qalmasına səbəb isə əvvəlki icra məmurlarının səhvidir. Şikayətçi onun yığılıb qalan alimentinin aidiyyatı qurumlar tərəfindən icra edilərək ona ödənilməsini tələb edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Yasama rayonunda yaşayıram. Demək, mənim problemim belədir. 2014-cü ildən bugünə kimi mən alimentimi ala bilmirəm. Himayəmdə 14 yaşında qızım var. Çatdıra bilmem, maddi durumum çətindir. Hər dəqiqə iş tapmaq olmur. İş tapanda pandemiya gəldi, düşdü. Nəysə, heç cür çatdıra bilmirəm. Uşağın ancaq yol pulusu, məktəb pulusu günə 5 manat xərci var. Testlərini tam ala bilmirəm. İmkan yoxdur. Bura indiyənə kimi də uşağın 12 min Azərbaycan milli manatına yaxın pulu yığılıb. Səbəb isə indiki yox. Köhnə icra məmurlarının sayfı, savadsızlığı ucbatında mənim pulum, alimentim bugünə qədər qalıb. Dəfələrlə Nəsimi rayonunun probasiya şöbəsinə getmişəm. Orada əvvəl bir xanım işləyirdi, Günəy xanım idi, səhv eləmirəmsə. İşim ondaydı. Ondan da qabaq bir icra məmurundaydı. İkisinə də yaxınlaşdım. Onlara məlumat verdim ki, yoldaşımın adına heç bir mülk, maşın, heç nə yoxdur. Sadəcə olaraq o ikinci qrup əlil kim sosial müavinət alır. Alimentimi ona yönəltsələr, yəni ki, mən o pulu ala biləcəm. Lakin onlar get sabah gəl, get birisi gün gəl, get obri gün gəl, eləyə-eləyə bu dərəcəyə çatdırdılar. Keçən il fevral ayında getdim yenidən icra məmurunun yanına. Belə məlum oldu ki, işim təzə bir icra məmuruna verilib, Cəlaləddin müəllim adında. Sağ olsun, çox sağ olsun. Məni diqqətlə qulaq astı, dinlədi, araşdırdı və məlum oldu ki, yoldaşım 2009-cu ildən ikinci qrup əlil kimi sosial müavinət alır. Sənədləri hazırladı, göndərdi Nəsimran Sosial Müavinət Fonduna. 2 aydan sonra həmin sənədlər dava qayıtdı, atqaz gəldi bizə ki, demək, Sosial Müavinət Fondu yeni bir proqram hazırlayır, elektron bir proqram. O proqramdan icra məmurlarının özü tutacaq. Sevindik, dedik, həllap yaxşı, dedilər, gözlə. Keçən fevralda, üzr istəyirəm, iyundan gözlə, dekabrın birində Nəsimi rayonunda həmin proqram tətbiq olundu. Lakin mən yenə də bugünə kimi ala bilmirəm alimentimi. Səbəb isə odur ki, Nəsimi rayon, sosial müdafiə fondunun, aytişniklərinin başdan soğuduğu səhvi nəticəsində, tutulma qrafasında bütün tutulmalar qoyulub, sırf sosial müavinətdən, ikinci qrup əlilliyə görə sosial müavinətdən olan qrafa qoyulmayıb. Və yenə də mən bugünə kimi də alimentimi ala bilmirəm.